Dostlar, bu gün sizlərlə hesabda, yəni gördüyünüz kimi xalam oğlunun hesabında sandıq açılımı eləyəcəyik. Gördüyünüz kimi sandıqlarımızı göstərək. Çox da olmasa, yəni az da deyil. Gördüyünüz kimi deyim də 15 dənə klasik sandığımız var. 18 dənə premium, 16 dənə premium var, amma premium vaxtı gedib. Yəni premium bilirsiniz də özəl sandıqdan sonra gəlir. Özəl sandıqda necə deyim? Baxın, budur da. Onun əvəzinə seçim sandığı gəlib. Baxın, bu da 05-15-də gələcək. Neçə gün qalıb? 8 gün oradan, 15 də oradan. Nə qədər eləyir, Rəşad? 23. Bəli, 23 gün. 23 gündən sonra o da gələcək inşallah. Yəni onun da yəqin bir ay zat sonradan gəlir, 20 neçə gündən sonra. Hə, 19 dənə malzəməmiz var. Bundan Allah şey qalsın. Almayaq, yaxşı, bundan qalsın. Bunu yığırıq, ondan şey alacaq. Adı nədir? Yoldaş. O yollar yığılsın. Siz də onları yığa bilərsiniz. Buradan almısan hər şeyi. Tamam, duyub o işte da. Hər şey alacağız, bunu alaq. Yarımçıq qalmasın. Videoya like atıp abunə olmağı unutmayın. Bu bizim YouTube kanalımızın ilk videosudur. Yəni xoşunuza gəlsə davamını da şey eləyəcəyik. TikTok hesabımı da şeyini paylaşacağam. Yəni girib orada dəstək göstərsəniz çox sevinərəm. Bugünkü şeylər almısan? Klasik şeylər almısan bugün? Hə. Yox. Alaq da gümüşdür. Xalam oğlu da yanımdadır. Bunu alaq. Premium alım. Yox, yaxşı. Klasik alsaydıq, Rəşad. 20 dənə klasikimiz olacaqdı. Qoymadın ki alım. 2 dənə ondan atacaqdıq. Birinci malzəmədən başlayaq. AG-ləri xərcləyək. Qalsın onlar. Onlar da emoji alarsan. Bunlar qalsın. Təkli alacaq birinci. Ya Allah, bas. Uşaqlar, şunun şansınıza. Like atanların şansına. Ya Allah. Ya Allah. Haydi 20 gümüş. 18 dənə qaldı. Bir dənə də yenidən açaq. Ya Allah. Şimdi bas. Yaparsın. Keçməyəcəm. Video biraz uzun olsun. 7-8 dəqiqə olsun. Yəni siz də video like atmalı olsa sevinərəm. UC-li turnirlər eləyəcəyik. Oyda. Ürəyimiz partladı. Bastım. Yuxarıda şey gəlməlidir. O gəlməsə bil ki, gəlməlidir. Kolleksiyaya baxmaq lazımdır yuxarıya. Bas. Heç nə bir dənə videomuza vaxtı destansı ver. Heç nə vermədi. Tək açaq yoxsa 10-10 açaq? Hələ var 4 dənə. Yuxarıda görürük də. 10-un açarıq, təki tək açaq. Təki tək açaq da. Onunuz şeydir, tez qurtaracaq. Təki tək açaq, video uzun olsun. Hayda, vermir heç nə. Bir dənə totemimizi eləyək, girək UC yerinə. Çıxaq. Bastıq. Bax, tam düşdüyü yerdə keçə basacağam. Belə totemimiz. Heç olmasa klasik parçacığı versin də valla. Nədir? Oyda dostlar valla. Təkli açacaq. Onu açmaq sərf eləmir. Valla təkli açmaq yaxşı. Klasik heç olmasa klasik ver. Təkli açaq. Tam düşdüyü yerdə bas. Ağaraq, bir dənə də basaq. Bas. Bəx gətirmir. Əgər video xoşunuza gəlsə, yəni belə videoların davamı gələcək, rank videoları zat. Yəni sizə video çıxartmağa çalışırıq. Sabah dərsimiz olsa da, yəni sizə video çıxartmağa çalışırıq. Olur, heç nə çıxmır. Malzəmə sandığını bilirik, onsuz da pox kimidir. Neçə oldu bura? 18 oldu. 22 or olacaq Rəşad. AG-dən də açaq 20, 27, 8-də ilişəcək. Oyda, bezdüm ya Allah haqqı Rəşad. Axırıncı sən basarsan. Ondu nəsə, amma heç nə olmadı. Davay. AG-dan da açaq da, hə? AG-dan da nə alacaq? Yəni belə açılım olmamışdı. Vallahi nə olar, belə bəxt olar. Bəxt keçsin. Ancaq gümüş verir, heç olmasa vaxt da nəsə verir da. Nə varsan? Heç siz açmayın, birdən də nəsə səhv olacaq can. Uca muca açarıq. 28 il işəcəyik. Ayda. Şey olsaydı. Qarantidən açardıq. Hardansa tapsaydıq. 28 il işəcəyik ya. Ancaq klasik parçadır, klasik parçadır. Axırıncı bas. 28 ha. İlişdi 28 uşaqlar. %28-də işdi. Yəni 30 eləsək buradan bunlardan bir dənəsi çıxacaq. Hardansa tapa bilərik görəsən. Burada almaq olmur. Burada ancaq popülərlik pop almaq olur burada ancaq. Onu alına bilər. Ancaq klasik ala bilirsən. Premium ancaq klasik ala bilərik. 4 dənə klasik alıb onu aça bilərik ancaq. 3 dənə də ala bilərik. 3 dənə də olsa 2 dənə onu aça biləcəyik. Ha, bir dənə də aça bilirik. Bir dənə də aça bilirik yaşa. Ayda 29-da ilişim. 2 dənə də olsaydı. Ayda 29-da ilişən ilk dəfə görürəm. Bu nə dala? 29-da ilişdi. Oyda. Qaldıq 29-da. Biz 2 dənə hardan tapacaq? Burada da 7000-dir. Bu 2 dənə. Nə qədər gümüşümüz oldu görəsən? Bu nədir, hə? Bura basa bilər ya gümüşü. Oo, 2900. Nə qədər verir? Bir dənə hesablayım. 2 dənə asa bilirik. Basın bura. Düz 4000. Klasik şey çıxardar. 4000. Açaq. Bas, birini sən bas. 7 dəqiqə oldu. Klasika tez keçməliyik. Yəni çox uzun. Oh! Ayda! Düz materialın yanında dayandı. Bir dənə. Kül. Ya Allah. Bax, bilər eləyir oyun. Ömür boyu düz materialın yanında dayanır. Bir dənə belə bəxtə. Asa klasik. Əsas şey gəlib, həvəsi gəlib. Allah. Bismillah. 8 dənə bas. Yavaş yavaş. Ya Allah uşaqlar, keç. Zibillə qalsın. Bu nədir? Heç olmasa nəsə ver də. Buz diyarı olsa bir mümkün deyil. 10 dənədən buz diyarı çıxartmaq valla. Heç olmasa gümüş gələcək Rəşad. Keçmirəm. Az keçsin. Video çox uzun olacaq. Ya uşaqlar video deyənsə bilin ki, yaddaş da olub. 12 dənə qaldı. Yığasan bundan sonra yenə. Saxlayasan. Açasan. Axırıncı. Onu açaq tək-tək. Tək. Tək açaq onu. Onu. Tək. Tək. Getdi. Bastıq düşdü 9-a. Çox səhv elədik. Ayda. Rəşad əvəzdən düşəcək ta bundan sonra. Ta bundan sonra ancaq açacaq. Uşaqlar, ya Allah. Oy Allah, bu heç nə çıxardanmadıq. Gümüşdən başqa heç nə çıxardanmırıq. Heç olmasa baba, nə olar bundan ver, bundan ver. Heç olmasa bir süsləmə zat ver sən canı. Nəsə ver də, nəsə ver. Bu oyda şey var. Bax, niyə indi bura düşürsən, aşağılara düşürsən PUBG? Ay, indi ucuya ilişərsən sən canı. 18 ucuya boş-boş yerə gedər. Bax, burada bir dənə 6 yaz, 8 yaz, 23 yaz, 15 yaz. Nə olar ki? Qrafiti verir. Bas yerə çatdı, 4 dənə qaldı. Keçmə, keçmə. Tüh. Ya Allah. Nə qədər ya. Açıldı ki, yəni, bas. Uşaqlar, xoşuma gəldi Rəşad açılım. Bomba kimi. Belə açılma nə deyim, ala mən axırıncı. O birisi hesabı Rəşad 2 dənə buz yağı çıxartmışdı. Bunu heç nə çıxardanmır. Allah. Oh da, sən öl. Premium olsaydı heç olmasa. Uşaqlar, görək hardan tapırıq şey. Axtaraq. Ver mənə bir dənə baxım. Bir yerdən bəlkə tapdım. Diyan. Bəlkə buradan çıxır nəsə. Heç olmasa indi şans paketi. Bu nədir? Şans paketi var, amma açılmır. Nə verir ha buradan? Bu nə tür şeylər, tövbə. Nə qədər popülərliyin var imiş, hə Rəşad sənin. Bu nədir ki? Üstün ana. Bu nədir sən? Ay, sən də bundan oradan çıxıb yıldız taşı. Ən nadirdir o. Ki, çətin çıxır. 1051 dənə ev qoyuyor. Dədə. Hardan tapa bilərik? Heç olmasa 2 dənə də vermirlər ya. 3 ucuya aça bilərik. Bu 183 euro. Uşaqlar gördünüz. Bəxt oxuda girdi. Elimiz arıyor. Rəşad bas. Heç olmasa buradan nəsə çıxardaq. Burada niyə keç şey olur? Mən başa düşəmirəm. Drop düşmür bir-bir. Toxum belə verilişə. Uşaqlar, valla belə bəxt olmaz. Nə qədər gümüş oldu, basaq bura. 255 dənə. Gözləyəcəyim klasiki parçalayayım buradan. Bunları parçalayaq da, burada şey açmışıq. Buna bax, 121 dənə də buradan verir. Bu vaxtı şeylərdə parçalayaq. Keynəsən parçalayam bunları. Mutlu Farizin adı nədir? 12.000 dənə BP xərcləmə görə var idi. Onu da xərcləyək tez. Heç olmasa buradan nəsə verir. Buradan verə də. Bir dənə klasik parçacıq. Vay dədə. Nə güclü bomba şey verdi. Malzəmə şeyini 3 ucuya ala bilirik Rəşad. Bir dənə sandığı. Onu mən bilirəm. Oradan 3 ucuya almaq olur sandıq alırsan. Bax bura. Gözlə. Ölürsən bura. Bax bu 3 ucu. Bax budur. 3 ucu. Adı 73 ucu olsa girək bura Fortuna Roader'ə. 2000-i keçər yəqin ki. Malzəməni basma. 2500. Basaq. Ya Allah. Nə qorsan? Animasyon keçə basma. Davay, qəşəng. Materyal. Heç olmasa materyal verdi. Heç olmasa materyal verdi. Allaha qırmızı 9 dənə. Buyur. Hər yan gəzirik ya Allah haqqı. Bəlkə ala qoy 300 deyə. 70-69-a düşəcək də onda da. Bunu niyə basan? Bunlardan artan. Çox 13 dəqiqə. Oo. Uşaqlar. Bir dənə də baxaq, görək ala bilmirsə videonu sonlandırmışıq. Yəni çox uzun oldu video. Yəni özünüzə yaxşı baxın. Ümid edirəm video xoşunuza gələr. Like atıb abunə olmağı unutmayın. Yəni deyəcəklərim budur. Dəstək göstərsə, yəni ucəli odalar eləyəcəyik. PUBG, YouTube, TikTok kanalıma da takip atsa sevinərəm. Yəni orada canlı açırıq. Sabahdan bəlkə ucəli turnuvalar keçirdik. Dəstək olsa da gəl. Yəni baxacam, dəstək olsa keçirdəcəyik tez-tez. Yəni onun da adı PUBG altdan xətt videolarıdır. Oradan gəlib baxa bilərsiniz yəni videolarımıza. Bu videoda like atıb abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.